Bismillahirrahmanirrahim. وَاتْلُ مَا أُوحِيَ إِلَيْكَ مِنْ كِتَابِ رَبِّكَ لَا مُبَدِّلَ لِكَلِمَاتِهِ وَلَنْ تَجِدَ مِنْ دُونِهِ مُلْتَحَدًا وَاصْبِرْ نَفْسَكَ مَعَ الَّذِينَ يَدْعُونَ رَبَّهُم بِالْغَدَاةِ وَالْعَشِيِّ يُرِيدُونَ وَجْهَهُ وَلَا تَعْدُ عَيْنَاكَ عَنْهُمْ تُرِيدُ زِينَةَ الْحَيَاةِ الدُّنْيَا وَلَا تُطِعْ مَنْ أَغْفَلْنَا قَلْبَهُ عَنْ ذِكْرِنَا وَاتَّبَعَ هَوَاهُ وَكَانَ أَمْرُهُ فُرُطًا. Rəhman və rəhim olan Uca Allahın adıyla. Salam əziz dostlar, dəyərli izləyicilər, hər birinizi Allahın salamı ilə salamlayıram. Mübarək Ramazan günlərində, bərəkət dolu saatlarda yenidən hər birinizi xoş gördük. Bugün də ənənəmizə sadiq qalaraq Quran-ı Kərimin fərqli bir ayəsi işığında əsr saadətdə yaşanmış bir hadisəni sizinlə bölüşmək istəyirəm. Həzrət Peyğəmbər Salavatullahın yanına qəlbləri İslamla isindirilmək üçün adamlardan bir neçəsi gəldi. Onlar qövmlərin öndərləri, varlı və nüfuzlu şəxslər idi. Bu zaman Həzrət Peyğəmbərin yanında əyləşən səhabələrdən Salman Farsi, Əbu Zər kimi fəqir, lakin cəsur və dəyərli insanlar var idi. Onların əynində yun paltarlar var idi. Bəlkə də dünya adına sahib olduqları yeganə mal məhz bu yun paltarlardan ibarət idi. Onlar Allah yolunda fədakarlıq edir, tər tökür, tərləyirlər. Bəzən də əyinlərini dəyişəcək yeni bir libasları, yeni bir geyimləri yox idi. Ancaq Rəsulullah o qədər bağlı idilər ki, onu bir an olsun belə tək buraxmaq istəmirdilər. Həzrət Peyğəmbər Salavatullahın yanına gələnlərdən biri Allah Rəsuluna, Allahın salamı olsun, belə buyurdu: Ey Allahın Rəsulu, əyinləri qoxan, ancaq məclisinin baş tərəfində əyləşən insanları biraz uzaqlaşdırsan olmazmı? Belə olarsa, biz də sənin söhbətlərini rahat qulaq asmağa gələr, rahat əyləşərik. Bu sözlərin üzərinə Uca Rəbbimiz Həzrət Peyğəmbərimizə Kəhf surəsinin 27 və 28-ci ayələrini nazil etdi. Uca Rəbbimiz bu ayədə belə buyurdu: Rəbbinin kitabından sənə vəhy olunanı oxu, onun sözlərini heç kəs dəyişdirə bilməz. Allahdan başqa heç bir sığınacaq tapa bilməzsən. Səhər axşam Rəbbinin rizasını diləyərək ona dua edənlərlə birlikdə çətinliklərə qarşı səbr et. Dünya həyatının zinətini istəyərək gözlərini onlardan çevirmə. Qəlbini bizi anmaqdan qafil etdiyimiz nəfsinin istəklərinə uyan və işində ifrata varan kimsəyə itaət etmə deyə ayədə Rəbbimiz Peyğəmbərinə buyurdu. Bu ayələr nazil olduqdan sonra Həzrət Peyğəmbərimiz səhabələrin, həmin Əbu Zər və Salman Farsinin yanına getdi. Onları Rəblərini zikr və dua etdiyi halda görərək belə buyurdu: Ümmətimin igidlərinə olan bir dəstə insanla birlikdə səbr etməyi mənə əmr edənə qədər canımı almayan Allaha həmd olsun, həyatım da, ölümüm də sizinlədir buyurdu. Bəli, əziz və dəyərli izləyicilər, Həzrət Peyğəmbərimizin yanında olan insanlar nə mal mülklərinə deyil, nə sərvətlərinə görə deyil, onların Allah və Rəsuluna olan sədaqətləri və vəfalarına görə idi. Onlar Rəblərinə və Rəsuluna olan sonsuz iman bağlılıqlarına görə idi. Allah katında təbii ki, ölçü heç bir zaman mal və mülk deyil. Necə ki, Uca Rəbbimiz bir ayədə buyurur ki, Allah katında ən üstün olanınız təqvalı olanınızdır. Və məhz bu baxımdan da Həzrət Peyğəmbərimizin yanında olan insanlar Allaha və Rəsuluna bağlı olan insanlar idi. Bir hədisdə də buyurulduğu kimi, Allah sizin zahirinizə deyil, əməllərinizə və qəlblərinizə baxar. Uca Rəbbim bizləri də Həzrət Peyğəmbərimizə sadiq qalan, onun yolunda həqiqi itaət edən bəndələrindən qərar versin.